Bu videomda sizə Azərbaycan qadınlarından ilk uşaq həkimi olmuş bir insan haqqında söhbət açmaq istəyirəm. Hazırda mən həmin insanın məzarının yanındayım. Leyli xanım Fətəliyeva 1898-ci ildə anadan olmuş, 1963-cü ildə dünyasını dəyişmişdir. Onu atası ilə eyni məzarda dəfn etmişdilər. Onun haqqında heç bir yerdə informasiyaya rast gəlmədim. Hətta internet resurslarında belə informasiya yazılmayıb. Hətta Azərbaycan ensiklopediyasında belə axtarış verdim. Bu qadın haqqında heç bir məlumata rast gəlmədim. Həmin qadın Leyli xanım Fətəliyevadır. O, Azərbaycan qadınlarından ilk uşaq həkimi olub. Azərbaycan qadınlarından ilklər çox olub. Məsəl üçün, ilk dramaturg Səkinə Axundzadə, ilk qadın təyyarəçi Leyla Məmmədbəyova, ilk ali təhsilli həkim Sona Vəlixan, ilk qadın opera müğənnisi Şövkət Məmmədova, ilk ali təhsilli rəssam Qeysər Kaşiyeva, ilk qadın bəstəkarımız Ağabacı Rızayeva, ilk qadın heykəltəraş Həyat Abdullayeva, ilk qadın aktrisa Gövhər Qaziyeva, ilk qadın kinorejissor Qəmər Salamzadə, ilk qadın hərbi pilot Züleyxa Seyidməmmədova, ilk qadın opera yazan Şərqdə Şəfiqə Axundova, ilk Azərbaycanlı qadın şəfqət bacısı Nigar Şıxlinskaya və s. Çoxdur. Azərbaycan qadınlarından ilklər çoxdur. Onların da hər biri haqqında bəzilər haqqında az, bəzilər haqqında çox informasiya var. Yəni, insanlarda onların haqqında bir məlumat var. Amma Azərbaycan qadınlarından ilk uşaq həkimi olmuş Leyli Fətəliyeva haqqında heç bir məlumata rast gəlmədim. Mən onu bütün xəstəxanalarda axtardım. OMD, deməli, Uşaq Pediatriya İnstitutu, OMD deyilir. Ora getdim OMD-də, demək olar ki, bəlkə orada ondan çox həkim, özdə yaşlı həkimlərdən soruşdum. Heç biri Leyli xanım haqqında, Leyli xanımı ümumiyyətlə tanımadı. Daha sonra poliklinikaları gəzdim. 3 nömrəli poliklinika, Dəmiryol xəstəxanası, heç kim Leyli xanım haqqında bilmədi, onu tanımadılar. Əslində, OMD-də onu bilməliydilər. Çünki sırf həmin o institut uşaq institutudur, yəni pediatriya institutudur. Ən azından orada Leyli xanımı tanımalıydılar. Amma tanıyıram deyən olmadı. Leyli xanım haqqında ilk dəfə Vəfa Fətullayevanın xatirələrindən birində eşidmişdim. Vəfa uşaq olarkən Səməd Vurğun Vəfanın atası ilə çox yaxın dost olublar, Nüsrət Fətullayevlə. Deməli, bir gün Səməd Vurğun Vəfa ilə gəlir. Özü də bildiyimiz kimi Səməd Vurğun çox şən, zarafatçıl bir insan olub da. Yəni ki, çox zarafatçıl bir, zarafat etməyi sevən bir insan olub. Bir gün Vəfa ilə olarkən Səməd Vurğun bir maraqlı, məzəli bir əhvalat danışıb, hamı gülür və Səməd Vurğun görür ki, Vəfa, onda Vəfanın 5-6 yaşları vardı. Görür ki, Vəfa bir küncdə dayanıb, heç bir reaksiya vermir. Yəni ki, ümumiyyətcə gülümsəmir də belə. Onda Səməd Vurğun Nüsrət Fətullayevə deyir ki, ay Nüsrət, bəlkə bu qızı bir Leyli xanıma göstərəsən, bəlkə xəstələnib, bir ağrıyan bir yeri var, canım, belə də bir qız olar. Bu ümumiyyətcə, heç bu qədər mən gülməli bir söz danışıram, amma bu qızın heç dodağı da qaçmır. Səməd Vurğunun dediyi Leyli xanım dövrünün ən məşhur uşaq həkimi və hazırda bu məzarda uyuyan Leyli Fətəliyeva idi. Və o xatirədən sonra mən Leyli xanımı axtarmağa başladım. Qeyd etdiyim kimi, onu bütün xəstəxanalarda onun haqqında soraqlaşdım, gördüm deyən, tanıdım deyən olmadı. Günlərin bir günü çox qəribə bir hadisə baş verdi. Həmin bu qəbirsanlığa ziyarətə gəlmişdim. Mənim ziyarət etdiyim həmin məzar qəbirsanlığın o biri başındadır. O, deməli, 2-ci Fəxri Xiyaban tərəfdə. Və həmin günü mənim nəşriyyatda vacib bir görüşüm vardı. Düşündüm ki, yolu kəsmə olaraq geçsəm daha tez çataram. Və bu hissə ilə belə iti addımlarla nəşriyyata doğru gedirdim, addımlayırdım. Və onda bura belə deyildi. Bura
tamam torpaq basmışdı. Belə torpaq basmışdı buranı və ağacın budaqlarını kəsib tökülmüşdülər bura. Bu qəbir görsənirdi, bu qəbir. Amma bu yox idi. Mən burada iti addımlarla addımladığımda ayağım ilişdi və üzü üstə yıxıldım yerə. Bax, düz bura. Bu qəbir, qeyd etdim kimi, qəbir görünmürdü. Ümumiyyətlə, görünmürdü. Bura torpaq idi belə. Belə yıxıldım və hiss etdim ki, altımda belə bərk bir nəsə var da, yəni daş var. Bərk bir. Və o an ağlıma gəldi ki, mən qəbirin üzərinə yıxılmışam. Çünki torpaq, üstü torpaq olsa da, amma bərk idi. Altında daş var idi. Və qalxdım, əlimlə təmizlədim. Gördüm ki, təmizlədikcə artıq qəbir daşı. Bax, bu gördüyünüz bu sinə daşı çıxır üzə. Və mən həmin günün nəşriyyata gedəsi olmadım. Buranı tamamilə təmizlədim. Bax, gördüyünüz bu hissəyə qədər təmizlədim. Deməli, qəbirin üzərini torpaq basmışdı. Bu qədər qəbir də torpağın altında qalmışdı. Və mən buranı təmizlədim. Və təmizləyərkən çox qeyri-adi bir hadisə ilə rastlaşdım. Deməli, qəbir, qeyd etdim ki, torpağın altında olduğu üçün yazılar bilinmirdi. Yəni, yazılar o torpaq basmışdı, deməli, örtmüşdü bu yazıların içərisini. Mən onu ağacın çöpü ilə, bax, belə-belə təmizlədim. Mənə hələ bilmirəm kimin qəbridir, burada uyuyan kimdir. Heç bu barədə ümumiyyətlə məlumatım yoxdur. Sadəcə, istədim ki, bu kimsəsiz qəbiri çıxardım üzə və ağacın budağı ilə başladım bu deməli, yazıları təmizləməyə. Təmizlədikcə və bura çatanda çox qəribə bir hadisələ rastlaşdım. Həmin bu məzar Leyli xanımın, Leyli Fətəliyevanın, mənim neçə vaxtdır axtardığım o qadının məzarı idi. Çox, yəni bu bir mistik bir hadisə idi mən rastlaşdığım. Yəni mən Leyli xanımı başqa bir yerlərdə axtarırdım. Leyli xanım özü mənim qarşıma çıxdı. O hadisədən sonra bir neçə vaxt özümə gələ bilməmişdim. Çünki, baxın, burada minlərlə qəbir var. Və çox qəbirlər də alçaq qəbirlərdir. Yəni ki, mənim burada ayağım ilişib yıxılmağım bu təsadüfi bir şey deyildi. Təsadüfi bir hadisə deyildi. Və mən məhz neçə müddət axtardığım Leyli xanım Fətəliyevanın qəbrinin üstünə yıxılmışdım. Amma qəbri mən aşkar etdim. Bilmirəm, indi onun övladları, nəvə nəticələri var, yoxdur. Bu barədə məlumatım, heç bir məlumata malik deyiləm. Amma bu qəbir tamamilə torpağın altındaydı. Mən bunu çıxartdım üzə. Hərdən də indi buradan yolun düşəndə buranı yenə təmizləyirəm. Amma yaxınları, doğmaları, ümumiyyətlə bu insanın, Leyli xanım, yəni bu videoya baxan insanlardan əgər Leyli xanım Fətəliyeva haqqında bir hansısa bir məlumatı olan, hər hansısa bir deməli yaxından, uzaqdan bir xəbəri olan insan varsa, xahiş edirəm, bu videonun altından qeyd edin. Mən bu insanın yaxınlarını axtarıram. Və Azərbaycan qadınlarından ilk uşaq həkimi olmuş bir insanın ümumiyyətlə bu insan haqqında məlumatın olmaması bu ürək ağrıdıcı bir haldır. Yəni, ən azından internetdə, ən azından Azərbaycan ensiklopediyasında Leyli xanımın adı olmalıydı. Amma gördüyünüz kimi yoxdur. Onu heç kim tanımır. Nəinki xəstəxanalar. Hətta mən şəhərdə yaşı 70-dən yuxarı 80-i haqlamış insanları axtardım. Fikirləşdim ki, bəlkə onlar eşitmiş olarlar. Yəni, uşaqlıq dövründə belə bir həkim haqqında məlumatı olmuş olar. Amma bütün soruşduğum parklarda, vəxtin müxtəlif məkanlarda soruşduğum insanlar ki, Leyli xanım haqqında, Leyli xanımı tanıyırsınızmı belə bir həkimi? Heç kim tanımadı. Onun haqqında heç nə bilməsəm də məzarını tapdım və aşkara çıxartdım. Unudulub, hiss olunur ki, bu məzarı ziyarət edən yoxdur. Ziyarət edən əgər yaxınları olmuş olsaydı, qəbir torpağın altında qalmazdı. Görürsünüz, baxın,
yenə də başqa güllər, bax bura zibildir. Zibildir, amma mən təmizlədiyimdən sonra yenə ora hələ sağ olsunlar ki, ora zibil tökmürlər. Amma görürsüz yenə bura başqa qəbirlərdə olan deyil, güllərdir və yaxud da çirkdir, ağacın budaqlarıdır, kol-kos, hamısını gətirirlər, yığırlar bura. Bir də xahiş edirəm, əgər Leyli xanım haqqında, Leyli Fətəliyev haqqında hər hansı bir informasiyası olan bir insan varsa, ya onun qohumlarından, ya tanışlarından, ya ola bilər bir məhəllədə yaşamış insanlar ola bilər. Əgər belə bir məlumatınız varsa, xahiş edirəm, bu barədə videonun altında qeyd etməyiniz çox yaxşı olardı. Üzümü tuturam Azərbaycan Respublikasının Səhiyyə Nazirliyinə. Leyli xanım həkim olub, yəni həm də Azərbaycan qadınlarından ilk uşaq həkimi olub. Onun haqqında bir hər hansısa bir məlumatı heç olmasa siz tapın. Siz bir məlumat tapın öz səhifənizdə, öz Facebook səhifənizdə və yaxud da Səhiyyə Nazirliyinin öz saytında bu barədə informasiya verin ki, unudulmasın. Onsuz da unudulub, onsuz da məzarını ziyarət edən yoxdur. Onsuz da məzarı mən tapmasaydım məzarı torpağın altında qalmışdı. Heç olmasa adı məzarı itsə də hələ ki itməyib, amma məzarı itsə də heç olmasa adı qalsın Azərbaycan tarixində. O bayaq adını sadaladığım o ilk Azərbaycan qadınların cərgəsində Leyli xanım Fətəliyevanın da adı yazılsın.